Salam aleyküm hanımlar. Her vaxtınız xeyirli, uğurlu olsun. Hoş gördük sizleri. Bugün günlerden cümə günüdür. Cüməniz mübarək olsun. Cüməniz xeyirli, bərəkətli olsun. Xanımlar, Şaban ayı münasibətilə sizlere təbrik etmək istəyirəm. Şaban ayınız da mübarək olsun. Şaban ayı üç gözəl aylardan biridir. Rəcəb, Şaban, Ramazan. Peyğəmbər Səlavatullah'dan hədis var, buyurur ki, Rəcəb ayı Allahımın ayıdır, Şaban ayı mənim ayımdır, Ramazan ayı ümmətimin ayıdır. Bu ayında fəzilətləri çoxludur, əməlləri çoxdur. İnşallah ki, növbəti hələ Şaban ayı önümüzdədir. Növbəti cümə paylaşımlarımda Şaban ayının fəzilətləri haqqında geniş şəkildə danışacağım. Bugün istəyirəm ki, xanımlar Novruz bayramı haqqında danışın. Çünki insanlar yəni Novruz bayramı ilə əlaqəli hazırlıqlar görürlər. Bəziləri çox mənfi yanaşırlar. Ona görə Novruz bayramı haqqında danışmaq istəyirəm. Aslında bugün mən sizinle təmizlik videosu paylaşacaktım hanımlar. İnşallah sabah izləyirsiniz. Bugün mənim yəni video paylaşan günümdür. Təmizlik videosu da dünən çəkilib hanımlar, bugün paylaşacaqdım. Salonumda dip köşə təmizliyi. Ancaq sonradan fark etdim ki, bugün, yəni sabahda dünən düşündüm ki, sabah cümə günüdür. Yəni həmin videom hazırdı, onu paylaşmadım. Bugün cümə günü üçün düşündüm ki, bir elə Novruz bayramı ilə bağlı bir paylaşım edim. İnşallah təmizlik videomu sabah izləyərsiniz. Xanımlar, bəziləri yəni Novruz bayramını çox təm tərəflə qarşılayırlar, gözəl əhval ruhi ilə qarşılayırlar. Bəziləri çox belə qarşı çıxır, haram olduğunu söyləyirlər. Bəzi insanlar isə dinlə bağlayıb bu bayramı müqəddəsləşdirirlər. Əslində Novruz bayramının İslam dini ilə birbaşa heç bir əlaqəsi, heç bir bağlılığı yoxdur. Novruz bayramının yaranma tarixi çox qədimdir. Hətta İslam dini yaranmamışdan min illər əvvəllərə gelib çıxır. Hətta yəni dəqiq, yəni tarixi məlum deyil ki, Novruz bayramı haçan yaranır. Yəni ona görə də kimlər ki deyir ki, bu dinə qarşıdır falan filan, bizim belə dini bayramımız yoxdur. Dində bizim əsas iki bayramımız var. Qurban bayramı, Ramazan bayramı. Axı biz demirik ki, bu dini bayramdır. Bunun dinlə heç bir bağlılığı yoxdur. Sadəcə olaraq İslam dini bu bayramı müsbət qarşılayır. Nəyə görə xanımlar? Çünki bu bayramda çoxlu müsbət dəyərlər var. Bu bayramda bilirsiniz də, yəni hamı təkrar edir, mən də təkrarlayım, hamı deyir. Yəni qohumlar bir-birinin evinə gedirlər, bir-birilə bayramlaşırlar, hədiyyələşirlər, küsülənlər barışır. Düzdür, insanlar indi elə küsdürürlər ki, heç barışmaq da olmur. Ancaq və nə isə, yəni küsənlər barışır, hədiyyələşir insanlar, insanlar gözəl aparır, ruhiyyət olurlar, təmizlik edirlər. Dünyasını dəyişənlərin ziyarətinə gedirlər, qəbirlərini ziyarət edirlər, ruhlarına dualar oxuyurlar. Yəni, bunlar müsbət dəyərlərdir. İslam dini nəyə görə buna qarşı çıxsın? Ona görə İslam dini bunu hətta yəni, dəstəkləyir. Ümumiyyətlə, İslam dini nəyə görə bir çox haqlar tərəfindən rəhmətlə qarşılanır? Ona görə ki, İslam dini yayıldığı ərazilərdə xanımlar heç bir xalqın, heç bir insanların milli adət ənənələrinə, onların dəyərlərinə qarşı çıxmayıb. İslam dini sadəcə xurafat xarakterli, yəni ayinləri, qayda qanunları, yəni onlara qarşı çıxırdı, xurafata qarşı çıxırdı. Əgər bu bayramın içərisində bu cür müsbət dəyərlər varsa, yəni yenə də deyirəm, qohumlar bir-birinin evinə getməlidir, bayramlaşmalıdır, dünyasında əkənlər ziyarət olunmalıdır, insanlar təmizlik edirlər, sevinirlər. İslamın istədiyi zaten bizdən budur. Nəyə görə İslam buna qarşı çıxsın? İslam ancaq xurafata qarşı çıxır. Bəzi insanlar deyirlər ki, bu bayram bidətdir. Xanımlar, bidət başqa bir şeydir. Bidət bilirsiniz nədir? Məsələn, namazda mən hər hansı bir qayda qanunu özümdən çıxarıram. Oruç tutduğum zaman hər hansı bir qayda qanunu özümdən edirəm. İstədiyim zaman, məsələn, orucumu bağlayıram, istədiyim zaman açıram, deyirəm ki, mənə görə belədir. Bu bidətdir. Yəni, dini qaydalara, şəriət hökmlərinə, şəriət qaydalarına özümüzdən qayda qanun gətiririksə, bidət bu deməkdir. İlk öncə danışdığımız sözlərin mənasının yəni, anlamına varaq sorulan işlərə. Bidət budur.
özündən dinə qayda qanun gətirməkdir. Ancaq biz demirik ki, Novruz bayramı dini bayramdır. Biz deyirik ki, Novruz bayramı bizim dinimizdən də əvvəl olub. Sadəcə olaraq Novruz bayramının içərisində müsbət dəyərlər çox olduğu üçün dinimiz bu bayramı rəğbətlə qarşılamışdır. Hətta Peyğəmbər də bu bayrama qarşı çıxmamışdır. İmamlarımızdan da hədislər var. Yəni ki, bu bayramı gözəl qarşılamışlar. Hətta xanımlar Əleyhissalamın xilafəti dövründə Əleyhissalama hədiyyə gətirirlər. Əleyhissalam soruşur ki, bu nə münasibətlədir? Deyirlər ki, bəs Novruz bayramı günü münasibəti ilədir. İmam qəbul edir hədiyyəni və buyurur ki, hər günümüzü Novruz edin. Yəni, bayaq biraz öncə sadaladığım müsbət dəyərlərə görə. Yəni, hər zaman dünyadan köçənlərinizi yad edin, dualar oxuyun ruhlarına, məsələn, bir-birinizə hədiyələr alın, bir-birinizin evinə gedin, küsülüsünüzsə barışın və s. və s. Yəni, o nöqtəyi nəzərdən deyir ki, hər gününüzü Novruz edin. Yəni ki, bəzi insanlar deyirlər ki, bu atəşpərəstliklə bağlıdır, nə bilim, zərdüşlüklə bağlıdır. Xeyr, xanımlar, bu Novruz bayramı hətta zərdüşlükdən, atəşpərəstlikdən də min illər əvvəllər. Yəni, bunun tarixi məlum deyil. Sadəcə olaraq, Novruz bayramı özünün ən inkişaf dövrünü zərdüşlük zamanı yəni, inkişaf elətdirdi. Zərdüşlük... O dində olanlar öz əqidələrini uyğunlaşdırdılar Novruz bayramını və sanki özününkiləşdirdilər. Ona görə hələ də bəzi insanların zehnində elə qalıb ki, Novruz bayramı atəşpərəslərin, zərdüşlərin bayramıdır. Xeyr, yenə qeyd edirəm, Novruz bayramı onlardan da əvvəl yaranır. Sadəcə onlar özəl, necə ki biz deyirik Novruz bayramında bayramlaşmaq yaxşı şeydir, hədiyələşmək yaxşı şeydir, biz onu özümüzə götürürük, onları qeyd edirik. Zərdüşlər də həmin o bayramın içərisində olan sərşənbələr var ki, onları özününkiləşdirdilər, özlərinə yəni uyğunlaşdırdılar. Çünki bilirsiniz ki, atəşpərəslər 4 ünsürə sitayiş edirdilər. Ona görə onlar özününkiləşdirdilər. Ancaq əslində Novruz bayramının heç bir dinlə, şəriətlə əlaqəsi yoxdur. Heç bir dinlə, şəriətdən asılı olmayaraq Novruz bayramı təbiət bayramıdır. Baharın gəlişini ifadə edir. Əslində, xanımlar, Novruz sözünün mənası fars dilindədir, yeni gün deməkdir. Biz 20-si axşam qeyd edirik də, mart ayının 20-si axşam, bayram axşamı qeyd edirik. 21-i artıq bayramdır. Həqiqətən də 21-i yeni gün başlayır, çünki yeni fəsil daxil olur, bahar fəsli gəlir. 20-sindən 21-inə keçən gecə və gündüz bərabərləşir. Yəni, yeni bir fəsil gəlir, yeni bir gün gəlir, təbiətə canlanma gəlir, təbiət bayramıdır bu. Çünki payızdan qışa doğru təbiət başlayır ölməyə. Görürsünüz, bütün ağaclar quruyub, güllər quruyub, hər yer belə deyək də sanki ölüb. Ancaq bu bayramın gəlir, bu bayramda yəni bahar fəslinin gəlişini edir də xanımlar. 20-si gecə biz bayram edirik, hansı ki bahar fəsli gəlir, artıq təbiətdə canlanma yaranır. Bütün ağaclar, güllər tumurcuqlanır, çiçəklənir, sanki təbiət yenidən canlanır. Sanki təbiət ölmüşdür, yenidən canlanır. Hətta burada mədada bir işarə var, ölümdən sonraki həyata. Çünki bəzilər deyirlər ki, ölüm həyatın sonudur, hər şeyin sonudur. Xeyr, xanımlar, ölümdən sonra yəni, bütün ölənlər diriləcək, hansı ki, yəni, qiyamət günü. Yəni, ondan sonra əbədi bir həyat bizi gözləyir. Yəni, bu təbiətin ölməsi, dirilməsi, qışdan sonra bahar fəslinin gəlməsi, ölümdən sonraki həyata mədada bir işarə. Yəni, Allahın varlığına yəqin olma səbəblərindən biri də təbiətin yəni, öləndən sonra bu cür bahar fəslində dirilməsi, yəni Allahın varlığına inanmamıza səbəblərdən də biridir. Yəni, bu qədər xanımlar, yəni Novruz bayramı, yəni Novruz bayramı mən də çox müsbət qarşılayıram. Düzdür, mən də elə təmtaraqla bu il keçirməyəcəm. Bu demək deyil ki, yəni Novruz bayramına qarşıyam. Sadəcə olaraq mənim övladlarım ikisi yanımda deyil. Bir oğlumla mənəm. Ona görə də yəni ana olaraq belə əfəqruhiyam elə də yüksək deyil ki, yəni bayram hazırlığı edim. Ancaq yəni çox gözəl bayramdır. Yəni kimlər edər, kimlər etməz, hər kəs Quran ayəsi var, hər kəs öz əməlinin cürovundadır, hər birimiz öz əməlimizə görə cavab verəcəyi, yəni agresiv şəkildə bayram keçirməyənlər keçirənlərə qarşı çıxmasın, keçirənlər keçirməyənlərə qarşı çıxmasın.
Yəni mənim də boynumda borcdur ki, haqqdır ki, müəyyən qədər cüzi də olsa bildiklərimi sizlərlə paylaşım. Yenə də kimlər qəbul edər, kimlər qəbul etməz, ixtiyar sahibləridirlər. Sadəcə olaraq, yəni bilərək, bilməyərək hər bir insan anlayışı olduğu bir sahədən, yəni mövzulara fikir bildirsə daha yaxşı olar. İndi internet dövründə hər kəs açır Google-dan bir şey götürür, oradan bir şey götürür. İlk qarşına çıxan bir şeyləri danışır. Da bu dindən başlayır dərs keçməyə olmaz. Yəni deyəndə də deyirlər ki, hədis gətirir, nə bilim dəlil gətirir. Dəlil gətirməyə gərək yoxdur burada xanımlar. Yəni məntiqi cəhətdən yanaşmaq lazımdır ki, bu bayramın içərisində müsbət dəyərlər var və biz əgər dindən danışırıqsa, bilməliyik ki, İslam dini heç bir xalqın milli dəyərlərinə, adətlərinə qarşı çıxmayır. Əgər həmin adətlərin içərisində xurafat varsa çıxar. Hətta Peyğəmbər sallallahu hədis var ki, gözəl adətlərinizi davam etdirə bilərsiniz. Xanımlar, adət-ənənə əslində kökü mənşəyi olmayan bir şeydir. Məsələn, Novruz bayramını da biz milliləşdirmişik, milli bayramımıza çevirmişik. Ancaq kökünə mənşəyini gedəndə söz bizim deyil. Ancaq əgər burada gözəl yenə deyirəm, müsbət xüsusiyyətlər varsa, keyfiyyət varsa, dəyərlər varsa, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi var ki, o milli adət-ənənələrimizi davam etdirə bilərsiniz. Milli adət-ənənə də nə deməkdir xanımlar? Milli dəyərlər nə deməkdir? Məsəl üçün, adət, bu ölkədə adət olan bir şey başqa ölkədə adət olmur. Hətta bir ölkənin içərisində bu rayonda adət olan bir şey başqa bir rayonda adət olmur. Məsələn, bizim rayonda toy başqa bir formada keçirilir, başqa rayonda başqa bir tərzdə keçirilir. Ancaq hərənin öz adəti özünə xoşdur. Əgər o adətlərin içərisində xurafat yoxdursa, İslam ona qarşı çıxmır. Bütün bu sadaladığı müsbət xüsusiyyətlər, keyfiyyətlər əgər dinə, insanlığa, mənəviyyata ziddiyyət təşkil etmirsə, İslam ona qarşı çıxmır. Yəni ziddiyyət təşkil etmirsə, o deməkdir ki, yəni insanlığa, dinə, mənəviyyata qarşı heç bir, yəni pis tərəfi yoxdursa, İslam niyə ona qarşı çıxsın ki? İslam gözəl şeyləri hər zaman dəstəkləyib, xanımlar. Hətta bəzən deyirlər ki, Əli əleyhissalamın belə bir el arasında söz var. Novruz bayramı Əli əleyhissalamın taxta çıxdığı günlə əlaqədardır. Ona görə bayram edilir. Xeyr xanımlar, yenə qeyd edirəm. İslamdan min illər əvvələ gəlir çıxır Novruz bayramının tarixi. Sadəcə olaraq Əli əleyhissalamın xəlifə seçilməsi, yəni Qədirxum hadisəsi təsadüfən Novruz bayramı gününə təsadüf edir. Yəni hər il Novruz bayramı ilə Qədirxum hadisəsi eyni günə düşəcək deyilə bir şey də yoxdur. Yəni Hicri qəməri və Şəmsi təqvimləri yəni bunların hər il üst-üstə düşəcəyinin qeyri-mümkünlüyünü göstərir. Sadəcə o təsadüfən olub, yəni Novruz bayramı Əl-Əlislamın belə deyilə taxta çıxdığı gün deyil. Sadəcə yəni təsadüfən elə olub. Ancaq yəni gözəl bayramdır. Belə gözəl xüsusiyyətlər çoxdur. Bu qədər xanımlar, mən də bildiklərimi sizlərə dedim, yenə qeyd edirəm, qeyd edənlər, hər birinizdə Novruz bayramı münasibəti ilə təbrik edirəm, hər biriniz gözəl afar ruhiyyədə olun. Bu qədər xanımlar, yəni bir-birimizə qarşı agresivləşməyək, hər kəs ixtiyar sahibini kim nə istəyir etsin, onsuz da hər birimiz qiyamət günü əməllərimizə cavab verəcəyik. Bu qədər xanımlar, çox gezdi. Bugün bilmirəm, son zamanlar bizdə işıqlar sönür. Əslində hazır videom, yenə deyirəm, təmizlik videosu var. İndi bu dəqiqə paylaşa bilərəm. Sadəcə olaraq, yəni cümə günü olduğu üçün dedim, yəni elə dinlə bağlı Novruz bayramı barədə danışım. Saat çox gezdi xanımlar, saat 7-dir. Videomu çox uzun tutmayım ki, yəni paylaşsın. Bu qədər xanımlar, videomu sonlandırıram, sizlərlə sağollaşıram. Bu arada xanımlar, bu Məfatihu kitabıdır, burada çoxlu dualar var. Şaban ayının əməlləri, fəzilətləri barədə də burada var. İnşallah gələn paylaşımımda bu haqda yəni sizə geniş məlumat verəcəm. Mən sizinlə sağollaşıram, sağ olun, Allah amanda qalın. Allah əmanət olun, gözəl xanımlar.